ani dəyişən hava şəraiti görən boyda fəsadlar törədib. Yağan yağış görən boyun bir neçə kəndini uzun bir müddət enerjisiz qoyub. Hava şəraitinin dəyişməsi nəticəsində rayonun bir neçə yaşayış məntəqəsində elektrik enerjisində məhdudiyyət yaranıb. Həmçinin qeyri-sabit hava şəraiti səbəbindən nəhəng ağac da aşıb. Qeyd edək ki, hazırda rayonda qeyri-sabit hava şəraiti davam edir. Rahim Məmmədov, Bugün İnformasiya proqramı.